Aşbazla dadlı söhbətimiz. Mən hal-hazırda burada İtalyan mətbəxində işləyirəm. Müştərinin tələbatı nədir? Paxlavanı dadlılar çox bəyəndilər. Azərbaycan paxlavası gedir də. Gedir, gedir. Azərbaycan zəfəranını burada pişəndə İtalyan aşı, risotto. Onu qata bilirik. Krakovdayıq və maraqlı bir müsahibimiz var. Bu adam Krakovda aşbaz işləyir. Və indi öz təcrübəsini bölüşəcək. Əminəm ki, bir çoxlarına maraqlı olacaq. Hansılar ki, burada aşbazlıqla məşğul olmaq istəyirlər. Ümumiyyətlə, belə deyək, restoran biznesi bir şeydir. Özün təqdim elə. Mədəd Söylü Öncal, 29 yaş. Azərbaycanlısan. Bəli, bəli, əlbəttə. Soyadın adamı çaşdırır. Çox adam, çox adam soruşur bunu. Bəli, elə. 5 ildir professional aşbaz işləyirəm. 3 ildir də Polşada yaşayıram, artıq 3 ildir. Polşanın Krakov şəhərində burada. Buna qədər Azərbaycanda aşbaz işləyirdin? Buna qədər, bəli. Əvvəlcə də Azərbaycanda işləmişəm. Orada da məşhur restoranlarda, burada da. Müştərinin tələbatı nədir? Azərbaycan və Polşada olan? Belə deyim, bizim mətbəx burada hələ ki bir o qədər məşhur olmadığına görə, məsələn, mən hal-hazırda burada İtalyan mətbəxində işləyirəm. İtalyan yeməkləri? İtalyan yeməkləri, bəli. Wow. Maraqlar olur, məsələn, soruşurlar ki, sizin mətbəxdən nə pişirə bilərsən, belə elə. Məsələn, mən onlar üçün paxlava pişirdim, milli paxlavamızı. Paxlavanı dadlılar, çox bəyəndilər. Ondan sonra biz onu günün deserti kimi satdıq. Həmin paxlavanı İtalya mətbəxində Azərbaycan milli paxlavası günün deserti kimi satıldı. Yəni, Azərbaycan paxlavası gedir də? Gedir, gedir. Gedir. Başqa hansı Azərbaycan yeməkləri, təamları, qidalarını sən burada pişirib, məsələn, həmin o İtalyan restoranını təqdim edə bilirsən? Onları fikirləşirik, düzü, yəni, müdiriyyət özü çox maraqlıdır. Müdiriyyət özü İtalyandır, İtalyan. Özü çox maraqlıdır bizim. Ağzın dadını bilirlər. Ağzın dadını bilirlər. Hələ ki, şirniyyatdır, paxlabanı verə bilirik, desək kimi. Qalan əlavələr bizdə zəfəran məşhurdur. Biz Azərbaycan zəfəranını burada risotto zad pişəndə İtalyan aşı, risotto. Onu qata bilirik zəfəran zadı, ədviyyatlarımızı istifadə edirik. Buna nə ad verirsiniz? Yəni, bu İtalyan-Azərbaycan yeməyə qarışdırıb Azita. Mən fikirləşdim, müəllif yuxuları var, Azita. Əsasən burada, yəni sənin şəxsən özündən bir təcrübəndən istəyirlər ki, məsələn, bizə bir yenilik göstər. Sən burada həftənin sonları 4-cü gündən sonra 5-6 bazar dəniz məhsulları satılır. Məsələn, deyirlər ki, nə əlavə eləyə bilərsən? Balıq yeməklərindən, qızıl balıqdan salatsa gedir. Biz o salatdan, yəni məsələn, mən çuğundurun suyundan jelatin qatırıq. Azər ikra cüəldirəm onlar üçün. Desert salatların yanına ikra zad qoyuruq. Amma təbii ikra yox, təbii ikra çox baha olduğuna görə ikralar çuğundur suyundan qara ikra cüəldirəm. Apelsin, limondan da. Sarı ikralar normal. Onları cüzəldib, dekor kimi cüzəldib veririm. Amma belə, deyək ki, Türk restoranın, deyim, Azərbaycan restoranı işləməyirsən. Sən sırf belə deyək, İtalyanlarla... Burada Azərbaycanda milli mətbəxtdə, Avropa mətbəxində işləmişəm. Burada yox. Amma seçimi elədin? Burada bəli, sırf İtalyan. Dünyada statistika üzrə birinci yerdə Fransa mətbəxidir, ikinci yerdə İtalya mətbəxi. Həlbəttə. Belə ardıcılıq da gəlir. İspanya, Türkiyə, bu cür gəlir. Yaxşı. Çin mətbəxi. Aha. Azərbaycanlı şəxs bizi izləyir və aşbazdır. Polşaya gəlib öz bacarığını nümayiş elətdirmək istəyir, təcrübəsini artırmaq istəyir. Bir sözlə işləmək istəyir. Nə məsələyə görürsün? Çox gözəl, gəlsinlər, başlasın. Onun üçün ilk öncə vizaya başvursunlar. Aydın. Yəni, burada, məsələn, mən gələndə başqa şirkətlə viza alıb gəlmişdim. Məsələn, aşbaz olduğuma görə öz güvənim var idi. Restoranlara özüm müraciət elədim, CV-lər göndərdim. Çağırdılar, yoxladılar, sonra qəbul bəyəndilər. Gəlirdən danışıq. Yəni ki, aşbazın burada ən az gəliri nə qədər ola bilər? Mən hal-hazırda şef de partiyaya işləyirəm, yəni restoranda... Bunu biraz açıqlayaq. Əsas şef, ekzekutiv şef, ondan sonra gəlir su şef, su şefdən sonra gəlir şef partiyaya. Başlanğıc üçün ən az 16-17 zlotdan ala bilərlər. Saadına. Saadına, sonra qalxacaq 18-20 belə qalxacaq. Yəni işlədikcə, təcrübə yığdıqca,
menunu tam öyrəndiksə maaşlar qalxacaq. Yaxşı, bəs deyək ki, İtalyan restoranında aşbaz nə qədər qazanır? İtalyan restoranında aşbaz 20 zlotdan, 22 zlotdan işləyib qazana bilərlər. Qazanmaq olur elə. Sahatlı. Azərbaycanlılar nədə səhv eləyirlər və sən nə məsləhət görərdin bizim aşbaz soydaşlarımıza? Nə məsləhət görərdin ki, qardaş, gələndə bunu eləməyin, bunu eləyin, ya da aşbaz olmasın. Ümumiyyətlə, bizim azərbaycanlılara buradan nə məsləhət görərdin Polşaya gəlməmişdən qabaq? Nəyi öyrənsin, nəyə ehtiyac yoxdur, nəyə ehtiyac var və s. İlk öncə, yəni, hər hansısa bir şəxs gəlirsə, əlində bir sənəti varsa və yaxud da aşbaz işləyirsə və yaxud hansısa bir usta işləyirsə, nə işləyirsə, birinci öz sənətini bilsin, öyrənsin. Sənətlə gəlsin. Sənətlə gəlsin. Burada da başlanğıcı, ondan sonra da müəyyən etapdan sonra, müəyyən qədər vaxt keçsə, yavaş-yavaş da polyak dilində danışmalıdır. Polyak dilində? İstər-istəməz, yəni ünsiyyət olduğuna görə. Yəni, polyak dilini bilirsən? Bəli, danışaram. Baxın, artıq danışıram. Bəs digər dilləri İtalyan deyə bilirsən? İtalyan dilin yox. Asan dildir, amma öyrənməmişəm. Yəni, Amma polyak dili belə başa düşdüm, kifayətdir də burada işləməyə. Heç ingilis dilinə də ehtiyac yoxdur. Polyak dilini bildin, işlədin və salam. Mən işlədiyim tipli, bəli, bu işlərdə polyak dili kifayət edir. Polyak dili kifayət edir. Hətta yəni, daha yaxşı işçisənsə, dil biliyi tələb olunmur. Sonradan yavaş-yavaş. Aşbazla dadlı söhbətimiz yekunlaşır. Təşəkkür edirəm vaxtlarınız üçün. Əminəm ki, bir çoxları artıq sənin təcrübəndən yararlanacaqlar. Gəlsinlər, başlasınlar, işləsinlər. Təşəkkür edirəm. Sağ olun. Minnətdarım. Sağ olun.